Ya Rabbim, sen özün onun isyanda hatalarını affedin. Biz hamımız senin kulunuz. Cemil günahlarımızı itiraf edilir. O günahkar kulunu affedin. Sen büyük ve rahmedilsen, o günahkar kulunu affedin. Sende sığar ki cihan, ben bu cihana sığmazam. Cuhar ila mekan menem, kövn mekana sığmazam. Zerre menem, güneş menem, kâvr ile pencüşeş menem. Sureti gör beyan ile, çünkü beyana sığmazam. Erş ile perşü kâfünün, mende bulundu cümle çün. Kes sözünü ve etsem ol, şerh-ü beyane sığmazam. Kimse cümanı sen ile, olmadı hakk ile biliş. Hakkı bilen bilir ki ben, sen cümanı sığmazam. Hakka gel! Hak mendedir. Hakiki olan Allah, eğer Allah'sansa, bəs rəngin niyə salır? Bədbəxt! Sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə, əlbəttə saralar.